Qara Məryəm İsmayıllı Oğuz Şəki avtomobil yolunun Oğuz Şəki hissəsi uzun müddətdir əsaslı şəkildə yenidən qurulmadan istismar edildiyi üçün sözü gedən yol boyu rahatsız və maneəsiz hərəkətin təmin edilməsi istiqamətində geniş miqyaslı işlərə başlanılıb. Oğuz Şəki avtomobil yolunun 31,5-ci kilometrlik əsas hissəsinin ikinci texniki dərəcəyə uyğun yenidən qurulması planlaşdırılır. Bunun üçün yol boyu genişləndirilmə işləri aparılaraq yolun hərəkət hissəsinin eni 9 metrə çatdırılır. Bundan başqa zəruri olan yerlərdə müxtəlif diametrlərə malik yeni su ötürücü borular quraşdırılır, su keçidləri inşa edilir. Həmçinin Zəzid çay üzərində yerləşən körpü istismar müddətini başa vurduğu üçün sökülərək yerində yeni ötürücünün inşasına başlanılıb. Yeni avtomobil körpüsü bir aşırımlı olmaqla uzunluğu 15 metr, eni isə 13 metr olacaq. Əsaslı şəkildə yenidən qurulan avtomobil yolu iki rayonun inzibati ərazisindən keçməklə ondan çox yaşayış məntəqəsini birləşdirir. Bu yüzden layihənin icrası ilk növbədə Oğuz və Şəki şəhərlərinin həmçinin yol boyu yerləşən kəndlərdə yaşayan əhali ilə yanaşı yoldan istifadə edən bütün vətəndaşların rahat gediş gəlişini təmin edəcək. Onlar respublika əhəmiyyətli Qara Məryəm İsmayıllı Oğuz Şəki, Muğallı İsmayıllı və Şəki Qax, həmçinin Bakı Şamaxı Yevlax, Yevlax Zaqatala Gürcüstan ilə dövlət sərhədi magistral avtomobil yollarına çıxışına imkan yaratmaqla sənayenin, kənd təsərrüfatının və turizmin inkişafına müsbət təsir edəcək. Yenidən qurma işlərinin sonunda yol boyu zərər olan yerlərdə yol nişanları və məlumat verici lövhələr, həmçinin yol cizgi və göstərici xətlər, piyada zolaqları çəkiləcək.